Salam əziz ev satıram kanal izləyiciləri. Bugün sizə Qəbələdə satışa çıxan möhtəşəm bir villa təqdim edəcəm. Villa Qəbələdə Heydər Əliyev Kongres Mərkəzi ilə üzbəüz yerləşir. Gördüyünüz bu Heydər Əliyev Kongres Mərkəzi və Qəbələlənd Parka gedən yol. Qəbələlənd Parkının tam yanında yerləşir. İndi isə sizə villanın həyətini göstərmək istəyirəm. Əsas yolun üstündədir. Əziz izləyicilər, hamınızdan kanala abunə olmağı və kanalı izləməyi xahiş edirəm. Giriş isə də belə gözəl qapısı, darvazası var. Villa 8 sotun içindədir. Dört bir yanı hündür hasarlı və içərisində dekorativ ağaclar var. Sənədləri qaydasındadır. İçərisində iki tikili var. Bu gördüyünüz balaca tikili bina mühafizənin və yaxud da işçilərin və yaxud da gələn qonaqların qala biləcəyi balaca bir villası və əsas villa. Bundan başqa həyətdə böyük yay mətbəxi və sol tərəfdə zalı da var. İndi isə başlayaq mühafizə otağından. Deməli, giriş hissəsi. Sanuzeli. Bu mühafizə otağı idi. Burada isə yenə sanitar qovşağı. İndi isə böyük evə nəzər yetirək. Burada belə bir yay mətbəxi və qabağında besedkası var. Oturmaq üçün yenə terası var. İndi isə əsas evlə, əsas bina ilə sizə tanış edim. Belə sanitar qovşağı.
Yine güzel konak otağı. Mətbəxi. Qonaq otağının qarşısında yenə belə bir zalı. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin bu birinci yataq otağı. İndi isə ikinci mərtəbəni size göstermek isterim. Sanuzeli ve süper manzarası. Manzara birbaşa Heydər Əliyev Kongres Mərkəzinə baxır. Çox süper bir yerdədir. Bu əhatədə hamısı lüks villalardır. Tikillərin ümumi sahəsi təqribən 250-300 kvadrat arasındadır. Əziz izləyicilər, hamınızdan kanala abunə olmağı və kanalı izləməyi xahiş edirəm. Gördüyünüz bu mülkü 450 min manata təklif edirəm. Maraqlananlar əlaqə saxlaya bilər.